Bismillahirrahmanirrahim. Əziz müsəlmanlar, Allahın Rəsulu buyurur ki, bir müsəlman dünyanın hər hansı bir yerindəsə, digər bir müsəlmanın fəryad səsini eşidərsə, kömək səsini eşidərsə və ona kömək etməyə tələsməzsə, müsəlman deyildir. Bu günləri Fələstin xalqına, Qəzzədə müsəlmanlara zülm olunur. Mənfur Siyonist rejimi tərəfindən. Biz müsəlman olaraq vəzifə borcumuzdur ki, onların fəryad səsinə səs verək və onlara kömək etməyə tələsir. Onlara kömək etməyimizin yollarından biri də bu olunan zülmə etiraz etməyimizdir. Mənfur rejimin, uşaq öldürən rejimin iç üzünü tanıtdırmaydı. Bugün sosial şəbəkələrdə biz buna etiraz etməliyik. Əlimizdə olan vasitələrdən istifadə edərək müsəlmanlara olunan zülmü insanlara, digərlərinə çatdıraq.